Tokyo 2020 Paralimpiya oyunları davam edir. Komandamız hesabına növbəti medalı əlavə edib. Belə ki, atletika növü üzrə idmançımız Səid Nəcəfzadə mübarizəyə uğurla başlayıb. Paralimpiyaçımız T12 kateqoriyasında uzunluğa tullanma növü üzrə 7,3 metr nəticə göstərib. Bununla da Nəcəfzadə bürüncü medal qazanıb. Atletika növü üzrə digər təmsilçimiz Kamil Əliyev isə uzunluğa tullanmada 6,89 metr nəticə göstərərək yarışı 5-ci yerdə tamamlayıb. Daha bir atletimiz komandamızın bayraqdarı Oluxan Musayev F55 kateqoriyalı disk atma növündə 37,92 metr nəticə ilə yarışı 7-ci pilədə başa vurub. 107 kilogram çəki dərəcəsində yarışan powerliftingçimiz Elşən Hüseynov isə 8-ci yerdə qərarlaşıb.